Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Röya Ayxandan xəbər var. Röya sosial media hesabından yeni paylaşım edib. O, oğlu Hüseyn ilə olan bir fotosunu Instagram hesabından sevənləri ilə paylaşıb. Foto izləyicilər tərəfindən maraqla qarşılanaraq çox sayda bəyəni və şərh alıb. İzləyiciləri Röyanın oğlunun böyüdüyünü söyləyiblər. Həmin görüntüləri sizlərə təqdim edirik. Buyurun, izləyin.